Ət-Tin, Əncir surəsi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Vət-tini vəz-zeytun. And olsun əncirə və zeytuna. Və turi sinin. And olsun Sinay dağına. Və hâzəl bələdil əmin. And olsun bu təhlükəsiz şəhərə. Ləqəd xaləqnəl insənə fī əhsəni təqvim. Biz insanı ən gözəl surətdə yaratdıq. Sümmə rədədnəhu əsfələ safilin. Sonra isə onu aşağı qatların ən aşağısına qaxacağıq. İlləl-ləzīnə əmənu və amilu's-salihati fələhum əcrun qeyru məmnun. İman gətirib xeyirxah işlər görənlər istisna olmaqla, onlar üçün tükənməz mükafat hazırlanmışdır. Fəmə yukəzzibukə bə'du biddin. Bundan sonra dini yalanlamağa səni nə məcbur edir? Ələysəllahu biəhkəmil hakimin. Məyər Allah hakimlərin ən üstünü deyilmi?